İlk baxışda adi görünən insan hüquqları və dövlət hakimiyyətinin məhdudlaşdırılması ideyası özünün yayılmasında və inkişafında böyük çətinliklərlə qarşılaşır və azadlıq yolunda cəmiyyət və dövlətlə toqquşmalardan çəkinməyən adamların şəxsi dramaları ilə müşahidə olunur. Kütləvi hərəkətlarla səciyyələnən və öz nailiyyətlərini vətəndaş müharibəsi sayəsində qazanan demokratiya uğrunda mübarizədən fərqli olaraq, insan hüquqları uğrunda mübarizə həmişə sülh yolu ilə, əksər hallarda isə ayrı-ayrı adamlar tərəfindən təkbaşına aparılır. Ədalətli məhkəmə olmadığı yerdə insan hüquqları mücahidləri dövləti utandırmağa və ictimai rəyi öz tərəflərinə yönəltməyə çalışırlar. Buna misal olaraq Mahatma Gandhi, Martin Luther King və Nelson Mandela'nın, Aleksandr Solzhenitsyn və Dmitri Saharovun, Vaclav Havel və Lech Valensanın, eləcə də dünyada o qədərə tanınmayan, təkbaşına mübarizə yolunu seçmiş minlərlə digər azadlıq mücahidinin əksər hallarda irticaçı rejim liderlərinin həbsxanalarında yazılmış açıq məktub və çıxışlarını xatırlaya bilərik. Yaxud başqa bir misal. 1955-ci ildə məktəb müəlliməsi Amerikalı zənci Rosa Parks bir avtobusda üzərində ancaq ağlar üçün lövhəsi vurulmuş oturacaqda əyləşir və bu yeri ağdəriliyə verməkdən imtina edir. Avtobusda başlayan toqquşma qısa bir müddətdən sonra zənci əhalinin kütləvi etiraz aksiyasına çevrilir və bu, Amerika Birləşmiş Ştatlarında irqi bərabərlik uğrunda kütləvi mübarizənin başlanğıcı olur. Rosa Parks o vaxt nə məşhurlaşmaq, nə də beynəlxalq mükafatlar almaq barədə düşünürdü. Rosa Parksı düşündürən bu idi ki, avtobusda onu təhqir edən və ölümlə hədələyən ağdərili sərnişinlər kimi onun da toxunulmaz hüquqları və ləyaqəti var. Bəli, ləyaqət, azadlıq və dözümlülük cəmiyyətdə hansısa abstrakt dırnaqarası tarixi proseslərin yox, məhz Rosa Parks kimi tək-tək adamların mübarizəsi hesabına qalib gəlir. Dünya qazandığı və bir nemət kimi istifadə etdiyi azadlığa görə məhz bu cür adamlara minnətdar olmalıdır. İnsan hüquqları uğrunda mübarizə inkişaf etməkdə olan ölkələrlə yanaşı, inkişaf etmiş ölkələrin özündə də gedir. Konstitusiya təminatı almış hüquq və azadlıqların miqdarı günü-gündən artır. Ləyaqətli yaşayış üçün vacib olan hüquqlar, o cümlədən öz imkanlarını reallaşdırmaq hüququ, insanın daxili aləminin özünə məxsusluğunu nəzərə almaq hüququ, insanın özünü inkişaf etdirmək hüququ, sülh, sağlam, ətraf mühit və hər hansı fərdə aid qərarların qəbul olunmasında onun özünün iştirak etmək hüququ və s. hüquqlar dünya demokratik ictimaiyyəti tərəfindən geniş müzakirə olunur. Görəsən, bu hüquq və azadlıqlardan nə vaxtsa biz də Azərbaycanda istifadə edə biləcəyikmi və görəsən, insan öz həyatında hüquq və azadlıqlarla ilk dəfə harada qarşılaşır? Amerikalı hakim demokrat Leonard Hunt hesab edir ki, hüquq və azadlıqlarla insan ilk dəfə öz daxili aləmində qarşılaşır. Çünki kişi və ya qadın qəlbində azadlıq ruhu öldükdə ona nə konstitusiya, nə qanun, nə də məhkəmə kömək edə bilir. Birləşmiş Millətlər Təşkilatının İnsan Hüquqları Komissiyasının ilk sədri Eleanor Roosevelt isə azadlıqla ilk dəfə harada qarşılaşır sualına belə cavab verir. Bizdən iki addım o yanda, balaca bir yerdə. Elə yerdə ki, sən onu dünya xəritəsində axtarıb tapa bilməzsən. Bu balaca dünya insanın fərdi dünyasıdır. Bu balaca yer insanın yaşadığı mühitdir. Bu mühitdə o, məktəbə, zavoda, ofisə yollanır. Bu elə bir yerdir ki, orada hər bir kişi, hər bir qadın, yaxud hər bir uşaq qalmaqal olmadan hamıyla ədalətli rəftar edilməsini, hamıya eyni imkanlar verilməsini və heç kəsin ləyaqətinin tapdanmamasını istəyir. Əgər bu hüquqların burada mənası varsa, onda onların hər yerdə mənası olacaq. Bizdən iki addım o yanda. İnsan hüquqları birgə vətəndaş səyləri sayəsində qorunmasa, onda biz bu hüquqların inkişaf etməsini böyük dünyada əbəs yerə axtarmış olacağıq.